Ucarda bıçaqlama hadisəsi baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə bugün axşam saatlarında şəhərin 20 yanvar küçəsində qeydə alınıb. Rayon sakini Nazim Əbilioğlu Səfərovla Abbas Malikoğlu Fərzəliyev arasında baş verən münaqişə bıçaqlama ilə nəticələnib. Səfərov Fərzəliyevə 4 bıçaq zərbəsi vurub. Zərər çəkən Ucar Mərkəz rayon xəstəxanasına yerləşdirilib. Hadisə törədən şəxsin tutulması barədə hələlik məlumatı yoxdur. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.